Bəzi dostlar və dəyərli izləyicilər, yeni videoda hər birini salamlayıram. Mənə həmişə deyirlər ki, bəs alman dilini öyrənməsi ilə bağlı hansı saytları məsləhət edirsiniz? Deməli, bir dənə sayt verəcəm. Bilmən bunu paylaşmışam, paylaşmamışam, amma ki, yenə də paylaşmağı özümə borc bildim. Burada placement test var. Siz bunu işləyərək alman dilində öz səviyyənizi müəyyənləşdirə bilərsiniz. Və daha sonra isə alman dilinin lüğəti var. Hamısını sırayla verir və daha sonra beginner səviyyəsində dərslər başlayır. Məsələn, A1 dərslər, məsələn, salam, sağ ol, necəsən, necə başlayır. Və burada bizə video şəklində bunları izah edir. Yəni bu sayt, necə deyim, sizə pulsuz şəkildə alman dilini öyrənməyinizə kömək edir. Yəni həqiqətən də pulsuzdur və sayt sizə pul tələb eləmir. Mən özüm şəxsən bu saytdan da istifadə eləmişəm vaxtında. Və video şəklində verdiyinə görə mən bu saytı əslində məsləhət edirəm. Video şəklində video görür və çalışmalar da verir. Və buna görə bütün dostlarla bölüşün. Saytın da adını ekranda görürsünüz və daxil olub necə deyərlər, saytdan çalışa bilərsiniz. Çox sağ olun, görüşənə qədər.